Avstraliyalıların xaricə getməsi qadağan edilib. Avstraliyanın baş naziri Scott Morrison Canberra'da Avstraliya səhiyyə başçısı Brendan Murphy ilə keçirdiyi mətbuat konfransında COVID-19 yayılmasına qarşı görülən yeni tədbirlər barədə açıqlama verib. Avstraliyalıların xarici ölkələrə səyahət etmələrini qadağan etdiyini izah edən baş nazir Morrison, Avstraliyalıların səyahət qadağanını bütün dünya üçün 4 səviyyəsinə artırırıq. Smart Traveler qaydalarına görə 4-cü səviyyə sağlamlığınız və təhlükəsizliyiniz yüksək riskdədir. Buraya getməməlisiniz. Avstraliya tarixində ilk dəfə idi, xaricə getməyin. Bu təlimat çox aydındır, deyə qeyd edib. Görülən tədbirlərin yaşlı qocalar evlərinə baş çəkməklə məhdudlaşdırıldığını vurğulayan Morrison, əl tutmamağı və qucaqlaşmamağı tövsiyə edib.